Daşkəsən rayonunda dolu ilə müşayiət olunan güclü leysan yağıb. Nəticədə rayonun Çanaqçı və Alaxançallı kəndlərində körpülərə, yol, elektrik və rabitə təsərrüfatlarına, fərdi avtomobillərə, əkin sahələrinə və yaylaqlardakı mal qaraya ciddi ziyan dəyib. Sel suları Çanaqçı kəndində körpünü tamamilə dağıdıb. Alaxançallı kəndində də analoji hal yaşanıb. Eyni zamanda sel suları kəndlər arası avtomobil yolunun xeyli hissəsini sıradan çıxarıb. Bir neçə avtomobil isə kənddən keçən çaya düşüb. Bir çox ərazilərdə dağlardan iri qaya parçaları və palçıq kütləsi avtomobil yollarına töküldüyündən həmin yollarda nəqliyyatın hərəkəti tam dayanıb. Hadisələr zamanı insan etkisi və xəsarət alanların olmadığı bildirilib. Hazırda dəymiş ziyanın həcminin müəyyən olunması və aradan qaldırılması istiqamətində iş aparılır.